Dostlar, gördüyünüz kimi hal-hazırda bax saat 11 radələridir. Mənim avtomobilim gördüyünüz kimi qapının ağzında saxlamışam. Bu mənim qapımdır. Və qapının ağzında saxlayıb evdə idim. Çölə çıxdım ki, yoldaşım çölə çıxanda görüb ki, maşının şüşəsini qırıblar, maşının qapısı da açıqdır. Bax, gördüyünüz daşla qırıblar. Bilmirəm indi maşının içərisinə nə aparıblar, nə aparmayıblar. Mən indi 102 xidmətinə zəng eləmişəm polisə. Sənədlərimi bax gördüyünüz kimi töküblər. Bir qismi də orada tökülübdür. Bax fikir versəz. Maşının içindən indi nə aparıblar? Kartlarım var idi orada, pul var idi. Nə aparıblar, nə aparmayıblar? İndi hal-hazırda ondan xəbərim yoxdur. Bilmirəm bu axır vaxtlar mənə qarşı hansı planlardır, oyunlardır. Mənim başım çıxmır.